Hal-hazırda bir mənzildir. Halası bizim mənzilimizdir. Mərdəkan yolunda, bu zonada. Mən sizə nə göstərəcəm? Axşam bura mən burada olmamışam. Biz Gəncə şəhərində idik. Axşam gəlib də hansısa alçaq, hansısa şərəfsiz, hansısa uğraş, üstünə ifadəmə görə pəncərəni belə qırıb çöldən. Evin içində yürüyərək göstərəcəm sizi. Pəncərəni qırıb var, bax, içərdən mi göstərəcəm sizə. Görün nə aparıblar. Buranın açıq var. Qədir, mən sənə dikamını qoyacaq bura. Deməli dostlar, şərəfsizlər. Mən istəyirəm buna fikirlərinizi bildirəsiniz. Bu bizim həyat girişimiz. Baxın bir dənə, bu bizim. Görün nə aparıblar dostlar. Bütün evin, obyektin, deyərdim ki, şişitin, avtomat şişitini söküblər. Sonra buraları qutdalayıblar. Nə bilim, mən dəlmi vurmayacağım, motoruza çıxarıblar. Nə eləyiblər, burada bal tökülüb. Bu pəncərəni buradan qırıblar, baxın. Ayaq izləri də burada, bu düşüblər belə, buraxmayın. Gəliblər, eşəliyiblər, burada mən işıqları almışam. Bu işıq. Bax, burada balaca bir avtomatda sökü aparıblar. Hansı ki mahiyyəti, qoy olsun 50 manat. Burada işıq sistemləri almışam, bunları aparmırlar. Hani kuça telərini aparırlar, hə? İşıqları çökə bilməyiblər. Böyük pəncərədən keçə bilməyib işıqlar. Bax, giriblər obyektə. Bu bizim dostlar restoran olacaq. Yəni, burada... Buradan girib, pəncərədən girə bilməyiblər. Gəliblər bura. Buradan qalxıb var yuxarı. Bütün mərkəzi sistem avtomat şişdini söküb aparırlar. Baxın, zəmin olmasın. Nə olar, 3 fazaqsa maaş, abi 2 faza. Şərəfsizdirlər yoxsa yox. İndi deyir, ağacı içindən, qurt içindən yeyirəm. Kimsə bizim ya burada işləyən adamlardan olub, ya gələnlərdən olub, ya da ki, biz tanıyan adamlar, hansı ki, biz burada olmayan dövrdə, bax, belə şey edirlər. Qısası xatırladım ki, yəni, şərəfsizdirlər də, nə deyəsən? Sən gəlib burdan nəzə... İndi mən sizə növbəti videoda evi də göstərəcəm dostlar. Elə bu, burdan çalışdığım qədər göstərəm. Bir amaqda qədər baxarsınız. Gəlin evimizə girək, bax. Evdən görürlər götürürlər. Yaxşı ki, hələ mən şeylərin... ən bahalı simisli itirləri almışam. Hansı ki, brand firmadandır. Evə və restorana qoymaqa. Ona parmaqlar gəlir bizim burada. Həm yaxında qonşuluqda qalır, həm də o nəzarət edir bura. Bu da bizim evimizə giriblər, bax. Önünü götürürlər dostlar. Qabıra bağlı içində giriblər bura. Qabıra nə suçlar? Hə? Baxın dostlar, ən bağlı Tesco firmasına, Visa firmasına alıram. İmtazlar qalanlar, mən heç nəyə dəymişim dəyməsinlər. O, bunları söküblər. Eriblər ki, başlara çıxmayıb, aparmıyıblar. Nədə qaldırlar? Burada nə götürdülər? Bir eçin ev eşyaqları, nədə qaldırlar? Qabla var. Qabla nəsə bunlar çıxadı bir yerim. O üçün də nəsə var, boşluca aparırlar üçün. Onun üçün də nə ola bilərdi ki, heç nə? Şeşüydü, viski miski qabı alacaq idi. Hə, qab stakanlar da deyidi. Buranın bak. Bu axı, intiqam balığı, şey, qabiliyyətim intiqam balığı kürə çırpqırmaz. Buradan girib bura da. Buranı necə çırpqırlar, yaxşı? Öşdən açıqlar, hə? Öşdən buranı necə açıqlar? Bu nə, buradan açıqlar, açıqda intiqam edəndir. İntiqam hələ şeylədir. Kimsə qədir, bildiyimiz adamı da. Kimsə Britaniya adamdır. Bu adi bir adam deyək, bu yoldan keçən biz tanımır ki. Yoldan keçən biz tanımır, bura. Bura bilən adamdır. Əlbəttə bilən adamdır. Bundan başlıqsa da aparardılar. Biz burayı, İsmət sizdə gəldi mi? Aparardılar da bunun, kimin qiyməti var? Bu avtomatda heç birini dəymirlər. Bu niyə dəymirlər, yaxşı? Üstə də başlım, baxdım, intiqam ilə deyəm, atıq qaçaq bura baxar. Burada heç baxmadan, nə? Avtomatda da baxdım, bura üstüm, gəndi mən bu da qalım. Sonra geçdi oraya. Burada bura, şunur var. Aparardı da şunura var. Yuxarı qalxmayıb var. Nə? Yuxarı qalxmayıb var. Dəyəcə bu turbaların istəyəd adı kəsib aparmaq. Hı? İstərdə adı kəsib aparmıyım. Alın mı? Neyə yedir ki turbalar? Yox, əsr, onun nasıl etsin? Hansı turbalar? Əsr, istipol gedən turbalar. Yəni, avtomata aparan istipol da aparardı, hə? Yox, aparır. Ancaq axıma aparırlar.
Şərəfsiz mən. Baxdım yuxarı. Baxdığın da yox. Atamaq yerində, yuxarı baxmışam. Yuxarıda açıq yer, bir dənə bu açıq buyurdu. Açıq buyurdu, orada o kursa, şey orada, gətdim. Bir vaxt da bunlar yerinə. Hə? Bir vaxt bunlar yerinə. Hə? Atıq qulağına qoysun. İçərisində var. Güzəldir mi? Rəşidlər, ya. Adın başı çıxırıb, yoxsa bunu aparardın. Əlbəttə, bir kimi qiyməti var, aparardılar. Bak, indən deyirəm də, gəlin, aparın. Gəlsələr, görək də kimdir də. Bir dəfə mənim maşınımı ben qabağımda pəncərəsini qırıb aparmışlar. Belə olur, değil mi? Bilmiyorum, məsələ, değil mi? Nə çatmayacaq, bunları aparmışlar. Buradan girdi, ha? Atdan girerler ya. Onu şurada muhsaladın mı? Muhsaladın çok uzağa muhsal şey. Onu şurada muhsal çok şöyle. Onu da bırak kırıp var. Ya da buradan siz böyle alta girsinler. Bunlar serme bak. Ey de has bas bas. Asmullah değişir. Yok bu alt panelde ki. Ha. Bir yer var çizmeye, onda bakmış yoktur. Bu da yerde orada. Buranın da zamanı ile çıkartlar. Alçak şerefsizdir. Bir gire uğraş. Uğraşan bir anda. Onu götürüp koyduğunda gelince orada nerede bakarlar. Kim gelenize de kalırlar bir de. Bu armatur burada değerli. Yargın götürüp de kimsə gələndə vurub eləsin. Olur. Sən bir dəfə vurub yox şeydə. Aç. Pəncərəni düzəlt də. Söyləmirsən, hə? Bunu bir şey yox. Bunu mən özümə heç nə yapmadım ki. Yox, pəncərəni də uzanın da. Uzanıb görmədim heç. Ha, söylə. Polisin biri burdadır, biri söylədi.